İzleyicilerimize salamlayaq. Mövzumuz 10 dəqiqə, dərs 8. Biz faizlə davam edək. Ümumiyyətlə, biz bilirik ki, ədədin faizini tapmaq üçün ədədi faiz göstərənəndə vurub 100-ə bölmək lazımdır. Və buna aid hansı tip məsələyə rast gəlir? Məsələn, soruşulur ki, 40-ın 75 faizi çoxdur, yoxsa 75-in 40 faizi? Uşaqlarda bəzi deyir birinci çoxdur, bəzi deyir ikinci çoxdur. Amma deyək ki, 40-ın 75 faizinə, 75-in 40 faizi eyni ədəddir. Yəni, götürüb 40-ı vursanız 75-ə bölsəz 100-ə. Bu da 30 eləyəcək. Ədədin faizini tapmaq üçün, biz bilirdik ki, ədədi faiz göstərəndə vurub, 100-ə bölünür. 75-in də 40 faizini tapsanız. O da 30 eləyəcək. O da 30 eləyəcək. Və bu fakta aid buraxılışa nə düşür? Məsələn, deyilib ki, A ədədinin B faizi 3x+4-dür. B ədədinin A faizi 5x+16-dır. Deyilir x-ı tam. Tərəfini başa düşür ki, bəli, A-nın B faizi ilə, B-nin A faizi bir-birinə nə olmalıdır? Bərabər olmalıdır. Yəni, 5x+16-nı bərabər götürür. Nəyə? 3x+4-ə 16-nı atır bura, bunu da bura atır. 5x-dən 3x çıxır. Burada da 16 kesir bura, 16 çıx. 16 çıx, 4. 4. 2x+12. X bərabərdə 6. Və son. Beləliklə, biz tapdıq ki, sən demə, x 6-ymiş. Yaxşı. Növbəti bir. Misal yenə də faizə aid. Əksər hallarda burada faizin, belədir, biz hələlik ədədin faizinin tapılmasından danışaq. Faizə aid hər dəfə açıq suala məsələ düşür. Tutaq ki, belə bir məsələdir ki, kostyumun qiyməti 700 manatdır. İki kostyum alana, ikinci kostyuma 40% endirim edirlər. Kostyumun birinin qiyməti 700-dür. Deyirlər ki, iki kostyum alsan, ikinci kostyuma 40% endirim edirlər. Ümumilikdə iki kostyuma nə qədər pul verilməlidir? Tələbə başa düşür ki, ikinci kostyumun 700 manatı 40% endirim ediləcək. Bunları aparır, 7-ni 40-a vuracaq. 280 manat endirim olacaq. Yəni, ikinci kostyum ona 700-ə nə edir? 280-ci 420 manat. 420 manat. Üstəgən 700. Bu 700 ilə də 420 nəyə yiyəcək? Toplayacaq. 120. Beləliklə, yəni açıq suala təqdim, amma belə bir sual düşür. Uşaqlar əksər halda niyə görəsə, hansısa səbəbdə sualdan qorxur və açıqdır deyə. Hə, yaza bilmir, bilmir bunu niyə. Aha, və ya keçən növbəti bir suala, yenə də ədədin faizinin tapılmasına aid. Deyirlər ki, tutaq ki, ət pişirildikdə öz çəkisinin 45%-ni itirir və soruşulur ki, 10 kilogram ətdən nə qədər bişmiş ət olmaqlar? Tələbə də başa düşür ki, 10 kilogram ətdir, 45%-i itkiyə gedəcəksə, qalacaq bunu 55%. Və götürür 10 kilogramın 55%-ni tapır. 5,5 kilogram. Yəni, gördüyünüz kimi elə bir çətin anlayış deyil. Yaxşı, bu oldu bizdə ədədin faizinin tapılması. Növbəti anlayış faizinə görə ədədin tapılmasıdır. Burada da yollardan biri sadəcə tənasüb qurmaqdır. Məsələn, deyəndə ki, 30 faizi 60 olan ədədi tap. Siz deyə bilərsiniz ki, 30 faiz neçədir? 60-dır. 100 faiz x-dir. Buradan da x nəyə bərabərdir? 100 vur 60, böl 30, yəni cavab 200. Yəni tapdıq biz bunu. Amma buna aid nəzər misallar düşür ki, uşaqlar ilişib qalır. Yəni x-dir da tapmaq olar. Aha. Deyir ki, məsələn, göbələk qurudularkən öz çəkisinin 60%-ni itirir.
nə qədər təzə göbələk götürmək lazımdır ki, 15 kilogram quru göbələk almışsın. Ümumiyyətlə, məsələni gördünüz ki, başa düşmürsünüz. Mütləq və mütləq o məsələnin şəklini çəkin. Şəklini çəkin və elə düşün. Yəni, sizin bir göbələyiniz var. Bu yeni bir göbələkdir. 100%-lıq göbələkdir. Şərtdə deyir ki, qurudularkən öz çəkisinin 60%-dir. Yəni, qurudulmaq nə deməkdir? Bundan günəşin altına qoyursan su çıxır və 60%-i itir. Deməli, bir büzüşmüş bir göbələk alınır. 40%-dir. Amma 40%-dir. Sonra deyir ki, nə qədər təzə göbələk götürmək lazımdır? Sual göstərir, nə qədər təzə? Təzəni bilmirik, təzənin altına nə yazırıq? X. Nə qədər təzə göbələk götürmək lazımdır ki, 15 kilogram qurudulmuş göbələk alınsın. Açıq sualda şəkli ilə də yaza bilərsiniz. Heç kimsə bunu səhv tutmayacaq. Yəni, birdən qorxarsınız ki, mən götürüm bunu şəkli ilə yazsam nə olacaq? Problem yox. A, tərasümümüz hazırdır uşaqlar. 100-ə nə düşür? X. 40-a? 15. 15. 100-ə X. 40-a 15. 40-a 15. Burada x bərabərdir, 100 vur. 15 böl 40. Biz nəticədə 150 böl 4, 75 böl 2, 37 yarım. Bunu demək düz hesablayın. 2, 37 yarım götürülsə, məsələ bitmişdir. Yaxşı. Və ya deyirlər ki, fəhlələr yolun 40%-ni asfaltladıqdan sonra hələ işi bitirməyə 12 kilometrdə yol qalır. Yolun ümumi uzunluğunu tam. Misal yenə sizi çaşdıra bilər, amma yenidir, faiz məsələsini şəklini çəkin. 12 kilometrdə. Tutaq ki, bizdə bizim yolumuz var. Birinci 40%-ni asfaltladılar, burası asfaltladılar. Və deyir ki, yerdə hələ 12 kilometr qalır. O tələbə dərk edir ki, bu bütün yol 100%-dir, amma uzunluğunu bilmirəm. X kilometr. Fikir versə, kilometrlə yuxarıda yazıram, faizləri aşağıda yazıram. Ki, bir-birinə qarşıqsın. O bizdə 60% düşür. Onda təqribən bəli, başa düşür ki, bura 100-dür, bura 40-sa. Və 60. Bir daha deyirəm, açıq suala düşsə belə şəkillərini işləyə bilirsiniz. Bura 60-dır, hə. Yenə tənasib qurudunuz. 60% nəsə düşdü? 60%-ə düşdü. 12. 40-a da x. 40-a yox, bizə bütün yolu istəyir inşallah. 100-ə də? X. X. 100-12. X bərabər 100-12. Böl 60. Böl 60. Burada 0-lar 7, burada 2. Zaman 1. Və ya belə bir tip də var, 2 ədədin faiz nisbəti. Bu nədir, nəydir? İki ədədin faiz nisbəti tapmaq üçün bu ədədləri bir-birinə bölüb nəyə vurmaq lazımdır? Faiz göstərmək. 100-ə vurmaq lazım. Məsələn, deyəndə ki, 4-8-in neçə faizidir? Nəyəcəyik? 4-8-ə bölüb 100-ə vuracaq. Və sonra başa düşəcək ki, 50%. Əgər desələr ki, 8-4-ün neçə faizidir? 8-4-ə bölüb 100-ə vuracaq. 200%. Və buna aid hansı tip sual düşür? Məsələn, uşaqlardan soruşurlar ki, ədədin 0.8 hissəsi 0.5 hissəsindən neçə faiz çoxdur? Neçə faiz çoxdur? Birinci, səhv fikir. Çox uşaqlar, bax, belə bir səhv fikirə gəlir çıxır. Fikirləşirlər ki, 0.8 hissə bu ədədin 80%-dir. 0.5 isə də ədədi 50%-dir. Sıxırlar bunları bir-birindən, alırlar. Bu səhv fikirdir. Belə yazmaq qətl olmaz. Burada nə eləmək lazımdır? Bizə deyilmə, ədədin 0.8 hissəsi, 0.5 hissəsindən neçə faiz çoxdur? Birinci, mən tapmalıyam ki, ədədin 0.8 hissəsi, 0.5 hissəsinin neçə faizidir?
Biz dedik ki o 1 robrenin nesi faiz olduğunu tanımak için. Bunlar birbirine bölüp 100 robren. Bunlar gelir. 100'den 5 yedir 20'yi. 20'de 8'e vurduz. Yani biz başa düştük ki adada 0'da 8 sesi, 0'da 5 sesi niye? 160 faiz. Bizi soruşurlar ki 1 robrenine nesi faiz soktu? Demek 60 faiz. Biri 100'dü. Biri 160. Ve sınav sualları Telegram kanalına atasıyım.